Bu ilin fevralında Rusya Ukrayna'nın cəmi 0,4% faiz ərazisini işğal edə bilib. Baxın, indi Rusya təbii ki bu və digər şəkildə Ukraynanı işğal etməyə çalışır. Ukraynada müqavimət göstərir. Ərazilər işğal olunur, etiraf edir. Ukrayna tərəfi də neynir, işğal olunan əraziləri bir-bir xilas etməyə çalışır. Təbii ki bu silahların gecikməsi ilə də bağlı ola bilər, Ukraynanın hazırlaşması ilə də bağlı ola bilər və s. Ancaq bu və digər şəkildə müharibənin gedişatı budur ki, bu bir il ərzində fevrala qədər Rusiya Ukraynanın cəmi 0,4% işğal edə bilib. Bunu Business Insider nəşri hərbi ekspertlərə istinadla yazır, əziz tamaşaçılar, və yazıda qeyd olunur ki, Birləşmiş Ştatlar Müharibə Araşdırmaları İnstitutunun mütəxəssislərinin hesablamalarına görə fevralda işğal olunan ümumi ərazi cəmi 234 kvadrat kilometrdir ki, bu da bütün Ukrayna ərazisinin 0,39%, 0,4%-ə yaxını deməkdir. Və lakin nəşr yazır ki, War Mapper izləmə qrupu başqa bir rəqəmdə təqdim edib. İndi, həmin o başqa rəqəmi də qoy, deyim sizə, deməli, onun göstəricilərində fevralda işğal olunan ərazinin cəmi 85 kvadrat kilometr olduğu göstərilir ki, bu da Ukrayna ərazisinin 0,1%-ni təşkil edir. Bu da War Mapper'ın verdiyi rəqəmdir. Deməli, bir daha xatırladım. Müharibə Araşdırmaları İnstitutu nə deyir? 234 kvadrat kilometr. War Mapper isə deyir ki, 85 kvadrat kilometr Rusiyanın işğal, Ukraynada işğal etdiyi ərazinin həcmi barədə. İndi, Business Insider'a danışan mütəxəssislər qeyd ediblər ki, göstəricilər arasında cüzi fərqlər ola bilər. Lakin, istənilən halda bu rəqəmlər Rusiyanın on minlərlə insan və xeyri sayda hərbi texnika etkisi hesabına demək olar ki, irəliyə bilmədiyini sübut edir. Hər halda, Birləşmiş Ştatlar Müharibə Araşdırmaları İnstitutunun rəqəmlərinə əsaslansaq belə, adi riyazi hesablama göstərir ki, bu sözü gedən sürətlə bu proses davam etsə, bu axarla davam etsə, Rusiya bütünlükdə Ukraynanı işğal etmək üçün 208 il, yəni 2 əsrdən də artıq vaxt lazım olacaq. Əgər bu formada geçsə, yəni 1 ildə cəmi 0,4% ən çox işğal olunan, olma ehtimalı olan ərazi kimi qeyd olunursa, hələ deyir ki, bu gedişlə 208 il vaxt lazımdır Rusiyaya.